Bu sual dim testlərində üçbucaqlar mövzusunda olandı. Deyir, tərəfləri 12, 15 və 18 sm olan üçbucaq verir. Deməli, bura 12 yazaq, bura 15 yazaq, bu AC tərəfinə də 18 yazaq. İndi baxın, buradan xət çəkilib, bu tənböləndir. Çünki çevrədə, bu çevrə mövzusundan da bir parça var burada, belə deyim də. Bu tənböləndir. Tənböləndirsə, mən buranı A qəbul edirəm. Yəni, bu hissəni bir A qəbul edəyəm. OC-ni də bir B götürürəm. Tənbölənin xassəsinə görə 12-nin A-ya nisbəti, 15-in B-yə nisbəti. Bunlar ixtisar gedəcək 3-ə. Burada 4 qalacaq, burada 5. Yəni A bərabərdir 4K qəbul edilir. B bərabərdir 5K. Ümumi AC-nin cəmi 18 daxil, yəni 4K plus 5K bərabərdir 18-ə. 9K bərabərdir 18-ə. K da bərabərdir 2-yə. Bizdən deyir, böyük parçanı tap. Deməli, A-mız 4K idi. Bura, yəni AO bərabərdir 4 vurulsun 2, bərabərdir 8 olacaq. OC də bərabərdir 5 vurulsun 2 olacaq, o da 10 olacaq. Bizdən böyük hissəni soruşur, o da cavab 10 olacaq, böyük. Yəni, ayrılan böyük hissə 10. Cavab 10.